Mənə bir dəfə sual verdilər ki, rəvan sağ olsun, yoxsa vətən sağ olsun. Mən düşünmədən dedim ki, vətən sağ olsun. Çünki bilirəm ki, rəvan istəyərdi ki, mən deyim ki, vətən sağ olsun. Ona görə də vətən sağ olsun. Yeganə oğul övladı şəhid olan ananın vətən və övlad sevgisi qarşısında sözlər belə aciz qalır. Övladı vətən uğrunda şəhid olan mehriban ananın qüruru yerə göyə sığmır. Çünki onun tək oğlu Rəvan Əliyev məhz vətən torpaqlarının azadlığı üçün canından keçib. Quba şəhərində dünyaya gələn 19 yaşlı Rəvan ötən ilin iyul ayında hərbi xidmətə yollanıb. Sərhəd qoşunlarında xidmət etməsinə baxmayaraq, haqq savaşımız başlayan gündən könüllü olaraq döyüşlərə qatılıb. Vətənə olan məhəbbət uşaqlıqdan onun bilinirdi. Hətta yatdığı çarpayının üzərində Azərbaycan bayrağı və Azərbaycan xəritəsi hər zaman asılırdı. O, həmin o bayraqla o məktəb vaxtından onları göndərirdilər, göndərmişlər Türkiyəyə. O bayraqla o Türkiyəyə, Batumiyə getmişdi və o bayraqla orada da şəkillər çəkmişdi. Həmin o bayraqla and içməsində də biz apardıq o bayrağı, o bayraqla o şəkil çəkmişdi və xatirə olaraq bizə qaldı o şəkillər. Vətənə eşqi o qədər böyüydü ki, o sərhədçi idi mənim oğlum və sərhədçiləri ilk növbədə aparmırdılar vuruşmağa, müharibəyə və yalnız könüllüləri aparırdılar. Rəvan könüllü olaraq, Rəvan və 7, Rəvanla bir yerdə 7 əskər, onlar könüllü olaraq sərhəd qoşunlarının ilk şəhidləri oldular və bu bir daha sübut edir ki, Rəvan vətənə qarşı necə böyük bir eşqi var idi. 44 günlük vətən müharibəsində Cəbrail və Füzuli uğrunda döyüşlərdə qəhrəmancasına savaşan Rəvan düşmənin xeyli sayda canlı qüvvəsini məhv edib. Zəngilan istiqamətində gedən qızğın döyüşdə isə şəhidlik zirvəsinə yüksəlib. Məhz döyüşlərdə göstərdiyi şücaətinə görə Rəvan Əliyev ölümündən sonra 3 medalla təltif edilib. 7 hərbiçi olublar sərhəd qoşunlarına. Ulan şücaətindən, ulan döyüşlərindən mənə hərbiçi yoldaşlar dedilər ki, onlar hücuma keçiblər və orada erməni tərəflərinin püskəyə düşüblər və şəhid olublar. 7 hərbçi, 7-si də sərhəd qoşunlarından idi. Onlar orada şəhidlik zirvəsini çalıblar. Orada böyük şücaət göstərdiklərinə görə onların igidlik uğrunda, Zəngilan uğrunda, bir də vətən uğrunda medalını prezidentimiz təltif edir. Yeganə qardaşını itirən Ləman Əliyeva isə ölümü ilə əbədi ölümsüzlük qazanan Rəvanla fəxr edir. Bir şəhid bacısı kimi qardaşımla qürur duyuram. İlk günlər çox pis olduq, amma indi o qürura çevrilir. Mənim qardaşım 2 aydır ki şəhid olub, şəhidliyi zirvəsinə yüksəlib. Hər insana şəhidliyi bir də deyirəm, qismət olmur, mənim qardaşıma qismət oldu. Mənim qardaşım bizim ailəmizin qürurudur. Biz onunla fəxr edirik, hər zaman fəxr edəcəyik. Rəvana görmək qismət olmasa da bugün vətən torpaqları bütövdür, azaddır. Məhz onun kimi qəhrəmanların sayəsində. Rəvan Əliyevin ən böyük istəyi də bu idi. Rahat yat şəhidim, qisasın layiqincə alındı. Artıq torpaqlarımızdan düşmən ayağı kəsilib. İndi Qarabağın səması aydınlaşıb.